Türkiyənin Milliyyətçi Hərəkat Partiyasının sədri Dövlət Baxçalının Erdoğana hədiyə etdiyi Türk dünyası xəritəsi nədənsə Rusiyada ciddi narahatlıq doğurub. Bunu Kremlin sözçüsü Dmitri Peskov dilə gətirib. Rusiyanın Türk tərəfdaşlarının Türk birliyi ideyasını inkişaf etdirməsi normaldır. Ancaq Kreml tarixi olaraq Rusiya Federasiyasına aid olan Altayın olduğu Qızıl Ulduzun əskiliyinə görə məyusdur. Türk dünyasının mərkəzi olaraq qəbul edilən bu ulduz Türkiyədə deyil, Rusiya torpaqlarındadır və hər Türkün gəldiyi müqəddəs yer olan Altayda yerləşir. Rusiya Federasiyasının sərhədləri daxilində yaşayan Türk xalqlarının mövcudluğunu heç kəs dana bilməz. Siyasi analitik Elçin Mirzəbəyli bildirir ki, Türk dövlətlərinin mənəvi birliyindən doğan bu narahatlıq daha çox qərəzli yanaşmadır. O xəritə Türk dünyasının mənəvi bütövlüyünü ifadə edir və bugün dövlətlərin sərhədləri beynəlxalq hüquq tərəfindən tanınır. Bu qərəzin və haradan qaynaqlandığı sözün doğrusu mənə aydın deyil. Unutmalı deyil ki, daha öncə də qeyd etdiyim kimi Rus dövlətçinin özünün formalaşmasında məhz həmin o Qızıl Orda iştirak edib. Deməli, eyni zamanda Rusiyanın özünün də belə deyək ki, dövlətçiliyin qurulmasında, formalaşmasında Türklər fəal şəkildə iştirak ediblər. Və əgər Rusiya tarixçilərinin öz araşdırmalarına diqqət çəksələr, Rusiyanın zadəgən elitası formalaşması prosesində ən üstün mövqe Türk xalqlarına, yenə deyim, onların Tatar kimi təqdim etdikləri Türklərə aiddir. Təsadüfi deyil ki, Rusiya Prezidenti Vladimir Putin hər bir Rusu silkələsən içindən Tatar çıxar ifadəsini bir neçə dəfə səsləndirib. Bununla da Rusiyanın yerləşdiyi ərazinin hansı adı daşımasından asılı olmayaraq, coğrafi sərhədləri hüdudunda Bineyi qədimdən Türk xalqları və Türk dövlətlərinin yerləşdiyi bir daha sübut olunur.